Salam, sabahınız xeyir əziz dostlar. Bugün 6 yanvar 2021-ci ildə hər gün olduğu kimi sizlərlə görüşümüzü keçiririk. Bizim qonağımız Cəbrayıl və Zəngilandan əsən olan dəyərli insanlardır. Seymur Əliyev bizim dünən təyinat etdiyimiz Cəbrayıl şöbəsinin sədridir. Fənan müəllim bizim əslən Cəbrayıldan olsa da bizim Zəngilan Cəbrayıl dediyi generala müvəqqəti olaraq rəhbərlik edən bir şəxsdir. Və ikinci bir qonağımız Masallıdan olan Tarif Şirov bizim hüquq elmləri üzrə namizəd, hüquq elmləri fəlsəfə doktoru və pedagog. Mən istəyirdim ki, bir hüquqşünas kimi ictimai nəzarət fəlsəfəsi, ictimai nəzarət konsepsiyası və dünya praktikasında olanlarla bağlı qısa bir bizim Bakı Dövlət Universitetinin tələbələrinə bir bu haqda məlumat verərdiniz. Buyurun. İctimai nəzarət ümumiyyətlə nəzarət olaraq bir format kimi, yəni müasir dövrümüzdə 20-ci əsrin əvvəllərində yaranmağa başlayıb. Buna misal olaraq 46-47-ci illərdə Almaniyada baş vermiş islahatlar nəticəsində meydana gəldi. Amma qardaş dövlət olaraq Türkiyədə 84-85-ci illərdə ictimai nəzarət forması yaranmağa başladı. Ümumiyyətlə, istər bizə qardaş olan Türkiyədə, istərsə də ictimai nəzarət baxımından formalaşmış bir sistem olaraq formalaşıb oturuşan Almaniya misal çəkəndə, bunların ikisində də ictimai nəzarət forması tam olaraq elə bir formada fəaliyyət göstərir ki, dövlətin tam nəzarəti altında olmasa da dövlətin maliyyə dəstəyi ilə və dövlət idarə etməsini həyata keçirtməsində xalq tərəfindən olan ictimai nəzarəti, yəni nəzarət funksiyasını həyata keçirir. Biz bilirik ki, dövlətin idarə etmə qanadları var, yerli özün idarə etmə orqanları, məhkəmə hakimiyyəti qanadı, icra hakimiyyəti qanadı, bir də qanunvericilik hakimiyyəti qanadı. İstər icra hakimiyyəti qanadı Azərbaycan Respublikasında prezidentinə məxsusdur və Azərbaycan Respublikası prezidenti tərəfindən müəyyənləşir icra hakimiyyəti orqanları. Qanunverici orqan isə xalqın müəyyən ərazilərdə seçilmiş nümayəndələri vasitəsilə təmsil olunur. Dolayı yolla həm Milli Məclis, həm də Azərbaycan Respublikasının prezidenti Azərbaycan xalqının iradəsini təzahür edir. Eyni qaydada da xalqın iradəsinin təzahürünə bir nəzarət forması olaraq xalqın yenidən özünün bir nəzarətlər aparmaq, yəni o sistemi qurmaq, ictimai nəzarət sisteminin özünü qurmaq, təşkilatı qurmaq, təşkilatın qurulmasının kadr heyətini kompleksləşdirmək və o qurulmuş kompleks kadrlar üzərində hüquq nəzarətini həyata keçirmək. Ona görə də bu ictimai nəzarət siz dediyiniz kimi 5 ildir yaranıb. İndi əgər bu Azərbaycan Respublikasında Azərbaycan Respublikasının prezidentinin yəni xeyrduası ilə yaranmış bu ictimai nəzarət sistemi, əgər bu sistem üzərində, yəni dünya təcrübəsinə uyğun olaraq fəaliyyət göstərərsə, bunun gələcəyi uğurlu olacaq. Tam səmimi olaraq deyirəm. Baxmayaraq ki, sizlə çoxdan tanıyıram, münasibətim var. Əgər bu fundamental olaraq mən dediyim qaydada, yəni mən dediyim qaydada deyəndə mənim iradəm deyil bu. Yəni dünya təcrübəsinin iradəsidir. Dünya təcrübəsinin iradəsinə uyğun olarsa, əlbəttə ki, bu effekt verir. Bir də ki, əgər dünya təcrübəsində hər hansı bir sınaqdan keçmiş məsələ varsa və o tətbiq olunursa, yenidən bir sınaqdan keçirilməsi bir məsələnin yenidən sınaqdan keçirilməsi bir nüzum görülmür. Çünki artıq dəfələrlə sınaqdan keçirilmiş. Bəli. Mən çox üzr istəyirəm, siz çox düzgün vurguladınız. Bəyəxərin bir fikir toxundunuz ki, gələrim cənab prezidentin xeyir duası ilə. Bilirsiniz, cənab prezidentin xeyir duası ilə olan hamısı fərman və sərəncamlardır. Ancaq bizim fərman və sərəncamlarla tənzimlənməmişik. Biz cənab prezidentin çağırışı ilə yaranmışıq. Bu çağırış nədən yarandı? Bu çağırış niyə oldu? Bu qədər dövlət qurumları ola-ola, bu qədər icra strukturları ola-ola, bütün agentliklər, komitələr, nazirliklər, bələdiyyələr ola-ola, niyə cənab prezident vətəndaş cəmiyyətinə, Azərbaycan xalqına müraciət edir? Onu mənə izah edə bilərsiniz. Mən onu əvvəldə dediyimdə toxundum. Xalq dövlət idarə etmə orqanlarının birinci şəxslərini, qanunu... Bizdə məmurlardır. Bir də üzr istəyirəm.
Azərbaycan Respublikasının icra hakimiyyəti orqanının başçısı kimi Azərbaycan Respublikasının prezidenti seçilir. Azərbaycan Respublikasının prezidenti bütün icra hakimiyyəti orqanlarının başçısıdır. İkinci yerdə gəlir qanunverici hakimiyyət. Milli Məclis. Milli Məclisdir. Bu da Azərbaycan Respublikası xalq tərəfindən seçilir. Amma digər məmurlar, məsələn, elə deyək ki, nazirlər. Nazirlər Azərbaycan Respublikası prezidentinin təqdimatı ilə Milli Məclis tərəfindən təyin olunur. Konstitusiya Məhkəməsinin hakimləri Azərbaycan Respublikasının prezidenti tərəfindən Milli Məclis tərəfindən təyin olunur təqdimat əsasında. Amma bu onu göstərdi ki, əlbəttə ki, prezidentin özünün vahid sistem olaraq eyni qaydada 86 rayon icra hakimin və yaxud da 50-64 olsun, 42 olsun, 34 olsun, bu qədər rayonun icra hakimi, icra hakiminin müavini, polis rəislərini, vergi idarəsinin rəislərini, nəzarətdə saxlaya bilməz. Prokurorları nəzarətdə saxlaması qeyri-mümkün. Bunun üçün aidiyyatı üzrə nazir işlər var. Nazir işlərinin özünün fəaliyyəti də, siz biləyəm, keçən dəfə baxanda dediniz ki, Azərbaycanda neçələrlə 5-ci kolonlar formalaşıb. Xarif. Azərbaycan Respublikası Prezidentinin öz ifadəsində var. Azərbaycanda 5-ci kolonun fəaliyyətini izləyirik və onunla bağlı tədbirlər görəcək. Demək, Azərbaycan xalqı olaraq tədbir görülməsi üçün ictimai nəzarəti özü doğdu. Və bu doğuşun sancıları artıq gələndə prezident bunu hiss edər. Ki, bu mütləq olmalıdır. Azərbaycan xalqı bu ictimai nəzarətə hamilədir. Mütləq bu ictimai nəzarət olmalıdır. Və Azərbaycan Respublikası da onun yaranacağını əvvəlcədən görüb və bir daha ona dəstək olaraq onun ifadəni vurguladı ki, artıq bununla əlaqədar olaraq ictimai cəmiyyətlər yaransın. Adı biləsiniz ki, Azərbaycan yeganə ölkədir ki, Azərbaycan Respublikasının prezidenti ümumiyyətli bir fəaliyyətində həmişə ictimai nəzarətə, ictimai nəyə önəm verir. Verir. Yeganə ölkə başçısıdır. Məsələ, bir Rusiyanı götürətdiyi gəlir, kasıb bir qadın. Bura üstlük. Neyə görə bu qadın bura üstlük olmuşdur? Çünki onun bütün qapları bağlıydı. Bəli. Qəbul edən yox idi. Gördünüz, ancaq fikir verdiniz ki, burada dərhal rayon rəhbərliyi ilə dərhal əlaqə saxladıq, onu qəbul edədi. Bax, ictimai nəzarətin əsas funksiyası budur ki, vətəndaşlar hüquqlarını bilməyə bilər, vətəndaşlar məzlum ola bilər, yazıq ola bilər, fiziki məhdudiyyətli ola bilər, əqli zəif ola bilər. Ətrafdakı istər məmur, istər də axmaq bizim bəzi ünsürlərimiz bunlardan istifadə edib, bunların məhv etməsin, bunların əmlaklarını əlindən almasın, bunlara haqsız yerə hüquqları pozulmasın. Bax, bu ictimai nəzarətin əsas önəmi odur ki, yəni ətrafımızda olan biganəliyə, ətrafımızda olan xoşa gəlməməzliyə biz susmayaq. Sakit durun. Mən sizə deyim ki, dövlət nəzarəti zəifləyəndə mütləq xalq nəzarəti önə çıxır. Bəli. Əgər dövlət qulluğunda olan insanlar nə dövlətin mənafiyini, nə xalqın mənafiyini artıq yaddan çıxardı, öz şəxsi mənafiyinə çevirəndə xalq nəzarəti, ictimai nəzarət olur. Bax, budur. Bəli. Əgər bu günlərin bizim gözümüzün qarşısında əgər bir məmur borçlu olduğu halda vətəndaşın hüququnu qorumur, ona önəm vermir, onu qəbul etmirsə, əlbəttə ki, biz onu qınaq eləməliyik. Və son məmurun borcu odur ki, ərazisində yaşayan insanların hər birinin fərdi qayda sosial durumu haqqında ölkə rəhbərliyinə, ailə orqanlara məlumat versin. Baxın, gedirdilər icra başçıları, milyonlarla pulu götürürlər xaricə, dekorativ ağaçlar gətirirdilər bura. Təzədən onun dibinə damlası varma çəkirdilər. Bu ağaç qurumasın, düzdürmü? Bir ağaçdır. 10 manata, 10 dolar alırda, 100 dollardan qiymət edirdilər, pul kazanırlar. Ancaq elə ailə var ki, 5 nəfər də heç arada işləmir. Elə ailə var ki, 3 nəfər də hərisi 2 yerdə işləyir. Bu disbalans pozulur. Bu damla suvarmanı ailələrə çəkmək, bu 5 yıldan laf izləyirdi. Ancaq bir gün görürsünmü, ölkə başçısının diqqəti ilə fərdi qaydada insanların sosial yardım paketlərinin verilməsi, insanların sosial işlərə dəvət olunması, və digər imtiyazların özü də göstərdi ki, bəli, dövlət başçısı hər bir fərdin, hər bir vətəndaşın prezidentidir və hər bir vətəndaşın yüksək səviyyədə dərin məmur sıraları keçiriləcək və ondan sonra yəqin ki, dövlətimiz dediyimiz ölkələrdəki olan bir əhval ruhiyyəni yaradacaq, mühiti yaradacaq, çünki vətəndaşlar məmurlardan qorxur. Elə bir xof yaradıblar ki, elə bir məmur xofdandır. Mən belə başa düşürəm ki, icra başçısı onun ərazisində yaşayan 100 min, 200 min, 250 min əhalinin böyüyü də, axsaqqalı da ölkə prezidenti tərəfindən qoyulan insandır.
Ancak burada elə bil ki, bunlar gəlib 200 min əhalinin qanını sormağa, onların əlindəkini almağa və dövlətə qarşı qeyri-səmimi vətəndaşlar formalaşdırmağa. Elə bir dəstəndir. Baxın, görün, mən dünən baxıram televiziyada Qaradağ rayon icra hakimiyyəti yer ayırıb şəhidlər üçün. Elə bir yeri ayırıb ki, o bilirdi ki, o yeri ayırıb orada dəfn olunsa bu problem yaranacaq. Qaradağın icra başçısı özünün 10 hektarı, 5 hektarı yerini əgər o şəhidlər üçün versəydi, Qaradağ rayon hökumətən ərazisindəki o Likiqarın məmurların 5-10 hektarı yerlərinin bir hissəsini 2-ci vətən müharibəsi şəhidləri üçün ayırsaydılar, bu günləri o analar o carı çəkərmi? O avaçları yaradarmı? Bugün bizim o polislərimiz məcburi qaydada o adamlara müəyyən formada əşayişi qorunması üçün bir addım atanda onların narahatçılığına səbəb olardırmı? Yox. Bax, mən sizə deyirəm, mən buradan səmiyyətlə deyirəm. Bugün Azərbaycanda bir çox icra başçıları, bir çox dövlət məmurları birbaşa xalqı əzir, xalqı aşağılayır ki, ölkə başçısının narazı düşünür. Vəssalam. Dostlar, bu günləri bizim dediyiniz kimi mətbuat xidmətinin rəhbəri, tanınmış jurnalist Sənibər xanım, bizim hüquq departamentimiz var, bizim işlər müdürümüz var, aparat rəhbərimiz var, rayon təşkilat sədrləri var, rayon şöbə sədrləri var, regional təşkilat sədrləri var. Dostlar, bugünkü günümüzdə bu cür keçdi. Hər kəsə şəffaf şəkildə biz foto və video vasitələrindən Azərbaycan ictimaiyyətinə çatdırırıq. Bizim sıralarımız günü-gündən artır. Biz Azərbaycan dövlətinə, Azərbaycan xalqına, Azərbaycan əskərinə, Azərbaycan prezidentinə xidmət edirik. Sağ olun, gələn görüşlər edin.